Ermənistanla sülh sazişimiz olması ilham əliyib. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Mən artıq dəfələrlə bu barədə danışmışam ki, biz post-münaqişə vəziyyətindən Cənubi Qafqazda sülh məramlı inkişafa və əməkdaşlığı keçmək istəyirik. Əfsuslar olsun ki, biz indiyədək Ermənistan hökumətindən buna bənzər nə isə eşitməmişik. Axaraz xəbər verir ki, bu fikirləri Prezident İlham Əliyev iyunun 25-də Avropa İttifaqının Xarici Siyasət və Təhlükəsizlik Məsələləri üzrə Ali Nümayəndəsi Josef Borrellin mandatı əsasında Azərbaycana səfər edən Rumıniyanın Xarici İşlər Naziri Bogdan Aurescu-nu, Avstriyanın Xarici İşlər Naziri Aleksandr Şarlenbergi, Litvanın Xarici İşlər Naziri Gabrielius Landsbergisi və Avropa İttifaqının nümayəndə heyətini qəbul edərkən deyib, Ermənistan hökuməti bizim Ermənistanla sülh sazişinə dair danışıqlara başlamaqla bağlı heç bir bəyanatımıza məhər qoymur. Lakin ola bilsin ki, seçki qabağı vəziyyət bu cür bəyanatlar vermək üçün çox əlverişli olmayıb. Amma indi Ermənistanda seçkilər başa çatandan sonra ümid edirik ki, müsbət cavab olacaq. Əlbəttə düşünürəm ki, sizin Ermənistanda təmaslarınız zamanı bu məsələ də müzakirə ediləcək. Çünki əgər bizim Ermənistanla sülh sazişimiz olmasa, bu o deməkdir ki, sülh də yoxdur. Təkcə iki ölkə arasında deyil, həm də Cənubi Qafqazda sülh yoxdur. Bizə sülh və dayanıqlı inkişaf proqnozlaşdırılmaz sıfır müharibə riski lazımdır. Bizə müharibə lazım deyil. Bizə əvvəl də müharibə lazım deyildi, dövlət başçısı bildirib. Abramyan Qarabağ ermənilərinə səsləndi. Mənzillərinizi satın. Son zamanlar Qarabağda azərbaycanlıların telefon zəngləri aktiv şəkildə müzakirə olunur. Bu zənglər sakinlərə öz mənzillərinin satılması ilə bağlıdır. Pravda az xəbər verir ki, bunu Qarabağdakı qondarma erməni rejim rəhbərinin keçmiş müşaviri Şərəfin Var siyasi blokunun üzvü Tigran Abramyan özünün Facebook səhifəsində yazıb. Bu məsələyə mənim həmkarım Nari Oxkiyan da toxundu. Narahatlığını ifadə etdi. Azərbaycanlıların əsas ideyası budur. İstənilən halda Qarabağ təhvil veriləcək. Təklif edirik ki, mənzilləri satın deyən Abramyan Azərbaycan tərəfindən ermənilərə qarşı total psixoloji müharibənin başlandığını vurğulayıb. Bu yolla Qarabağ ermənilərdən təmizlənəcək. Hazır ki, qorxu atmosferi isə prosesi sürətləndirəcək. Beləliklə, nəzarət ələ keçiriləcək. Dağlıq Qarabağ münaqişəsi həll olunub, Prezident. Hazırda biz münaqişədən sonraki inkişaf vəziyyətindəyik. Dağlıq Qarabağ münaqişəsi həll olunub. Bununla bağlı danışıqlar aparası heç nə yoxdur. Axaraz xəbər verir ki, bu fikirləri Prezident İlham Əliyev iyunun 25-də Avropa İttifaqının Xarici Siyasət və Təhlükəsizlik Məsələləri üzrə Ali Nümayəndəsi Josef Borrellin mandatı əsasında Azərbaycana səfər edən Rumıniyanın Xarici İşlər Naziri Bogdan Aurescu-nu, Avstriyanın Xarici İşlər Naziri Aleksandr Şarlenbergi, Litvanın Xarici İşlər Naziri Gabrielius Landsbergisi və Avropa İttifaqının nümayəndə heyətini qəbul edərkən deyib, Noyabrın 10-da imzalanmış üçtərəfli bəyanat bəzi beynəlxalq siyasətçilərin təqdim etməyə çalışdığı kimi təkcə atəşkəs razılaşması deyil. Bu sənədə baxan hər kəs görəcək ki, o təkcə atəşkəslə bağlı deyil, bir çox başqa məsələlərlə bağlıdır. Biz post-münaqişə vəziyyəti barədə düşünməliyik. Çıxışımın əvvəlində qeyd etdiyim kimi, biz səhifəni çevirməyi, irəli getməyi və regional sabitliyə töhfə verməyə hazırıq, dövlət başçısı bildirib. Makronun Nikola Qəribə məktubu Qarabağ və ərazi bütövlüyü. Erməni xalqı öz seçimi ilə demokratiyanı gücləndirir və hüquqi dövlət-dövlət quruculuğunda Fransanın tam dəstəyinə güvənə bilər. Axaraz xəbər verir ki, bu sözlər Fransa Prezidenti Macronun Ermənistanın baş naziri vəzifəsini icra edən Paşinyanı ünvanlandığı təbrik məktubunda əksini tapıb. Qələbə münasibəti ilə Paşinyanı təbrik edən Macron bildirib ki, iki ölkə arasında iqtisadi əlaqələrin genişlənəcəyini ümid edir. Macron həmçinin Fransanın Qarabağ probleminin Ermənistanın ərazi bütövlüyü və suverenliyinə hörmət şərti ilə həllinə kömək etməyə də hazır olduğunu vurğulayıb. O yazıb ki, regionda siyasi stabilliyin yeganə yolu ATƏT-in Minsk qrupu çərçivəsində Qarabağ problemi ilə bağlı nizamlama danışıqlarının bərpasıdır. Qeyd edək ki, Qarabağ probleminin Ermənistanın ərazi bütövlüyü çərçivəsində həllinə Fransanın necə kömək edə biləcəyi bəlli deyil. Çünki Qarabağ Azərbaycanın tərkib hissəsidir və Azərbaycanın ərazi bütövlüyünə aid məsələdir. Ermənistanın beynəlxalq səviyyədə tanınan ərazilərinin bu məsələyə nə dəxli olduğunu yəqin ki, Macrondan başqa kimsə bilmir. Xocavəndə ermənilərin bastırdığı minalar tapıldı. Xocavənd rayon polis şöbəsinin əməkdaşları rayon ərazisində xidməti fəaliyyətlərini yerinə yetirərkən kəndlərarası yollarda quraşdırılmış Ermənistan istehsalı olan tank əleyhinə minalar aşkar ediblər. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan Axaraza verilən məlumata görə iyunun 23-də Xocavənd rayon polis şöbəsinin əməkdaşları xidməti ərazidə nəzarət profilaktik tədbirlər keçirərkən Ağcakənd kəndinə gedən yolda bastırılmış 2 ədəd tank əleyhinə mina aşkar ediblər. Dərhal bu barədə Mina Təmizləmə Agentliyinin əməkdaşlarına məlumat verilib. Agentliyin əməkdaşları tərəfindən əraziyə baxış keçirilən zaman daha 3 ədəd tank əleyhinə mina aşkar edilib.
aşkar edilmiş 5 mina zərərsizləşdirilib. İyunun 24-də rayon ərazisində baş vermiş yanğın ilə əlaqədar Xocavənd rayon polis şöbəsinin əməkdaşları hadisə baş verən yerə gedərkən Düdükçiyidilli kənd yolunda daha 2 ədəd tank əleyhinə mina aşkar ediblər. Bu barədə Mina Təmizləmə Agentliyinin əməkdaşlarına məlumat verilib. Minaların ərazidən götürülməsi istiqamətində tədbirlər davam etdirilir. Şok iddia. Ermənistanın bir hissəsi Azərbaycana veriləcək. Erməni politoloq Suren Sərkisyan Azərbaycanla Ermənistan arasında imzalanacaq sazişin ilkin ssenarisi barədə danışıb. Axar Asit Aza istinadən xəbər verir ki, onun iddiasına görə əgər İrəvan-Bakı ilə anlaşarsa, o Ermənistanın bir çox tələblərdən imtinasını gətirib çıxaracaq. O qeyd edib ki, ilkin ssenariyə əsasən Azərbaycanla bağlanacaq sazişdə aşağıdakılar yer alacaq: Azərbaycanın ərazi bütövlüyünün tanınmasa Azərbaycana hər hansı bir ərazi iddiası irəli sürülməsindən imtina olunması, diplomatik əlaqələrin bərpa edilməsi və sərhədlərin açılması, Azərbaycan-Ermənistan sərhədlərinin dəqiqləşdirilməsinə start verilməsi, bu zaman Ermənistanın ərazilərinin bir hissəsi Azərbaycana veriləcək. O, Ermənistanın ordu saxlamayacağı barədə öhdəlik götürəcəyini istisna etmir. Yalnız müəyyən sayda hərbi polis saxlayacaq. Necə ki, 2-ci Dünya müharibəsindən sonra Yaponiyada belə bir addım atmışdır. Türkiyə ilə bağlanacaq sazişə gəldikdə isə Suren Sərkisyan daha 5 bəndin yer alacağını qeyd edib soyqırımın tanınmasından imtina ediləcək. Türkiyənin ərazi bütövlüyü tanınacaq ərazi iddialarından imtina ediləcək, Ermənistanın müstəqillik aktında dəyişiklik ediləcək və geridən Ağrı dağının fotosu çıxarılacaq, sərhədlər açılacaq və diplomatik əlaqələr qurulacaq. Türkiyə ilə Azərbaycanı birləşdirəcək dəhlizin açılmasına güzəştə gediləcək həmin sənədə Ermənistana hər hansı bir üçüncü ölkə hücum edərsə, bu Türkiyə və Azərbaycanın da təhlükəsizliyinin təhdid edilməsidir sayılacaq cümləsi də yer alacaq. Onun sözlərinə görə bütün bunların qarşılığında Ermənistan, Azərbaycan və Türkiyə böyük həcmdə investisiya qoyacaqlar. Ermənistan hökuməti hesab edir ki, bu investisiyalar olduqca böyük rəqəmlərlə ölçüləcək. Əslində isə bu Gürcüstanda olduğu kimi Ermənistanda iqtisadi cəhətdən işğal etməkdən başqa bir şey deyil. Bir daha deyirəm ki, bütün bu ssenarilərin reallaşıb-reallaşmaması Qərb və Şərq arasında Cənubi Qafqaz və Qara Dəniz regionunda gedən qlobal rəqabətin səviyyəsindən asılı olacaq. Azərbaycanlıların Xankəndidəki ermənilərə zəng etməsi Xankəndidə ermənilər arasında təşviş yaradıb. Məlumatlara görə azərbaycanlılar ermənilərə zəng edərək evlərini almaq istədiklərini bildirirlər. Erməni ekspert Tigran Abrahamyan zənglərin kütləvi olduğunu deyir. Paşinyan hakimiyyəti və Arayk Arutyunyana qarşı olan bu iddialar ermənilərin daxili siyasi mübarizəsindən qaynaqlanır. Lakin belə şayələrin yayılması Qarabağdakı ermənilərə psixoloji təzyiq baxımından effektlidir. Birincisi, ermənilərdə azərbaycanlıların sülh məramlıların nəzarət etdiyi ərazilərə qayıtmağı planlaşdırdığı rəy formalaşır. İkincisi, edəcəkləri seçimi sürətləndirir. Ya Azərbaycan vətəndaşı kimi yaşamaq, ya da bölgəni tərk etmək. Bölgəni tərk edəcəkləri qarşıdakı dövrdə daha real görünür.